Türkiyənin Iğdır şəhərindən Naxçıvana Sərdərəyə 85 kilometr uzunluğunda bor kəməri çəkiləcək. Vaxta qədər Naxçıvan Muxtar Respublikasının qazla təminatı İranla svob əmniyyətli əsasda həyata keçirilir. Sual yaranır ki, niyə bu olduğu halda Türkiyədən əlavə qaz boru xətti çəkilir? Azərbaycan üçün əsas ə, fayda bundan ibarətdir ki, biz qaz təchizatımızı şaxələndirəcəyik, Naftxivanın qaz təchizatını şaxələndirəcəyik. Hələ 10 il əvvəl təxminən belə bir sənəd imzalanmışdır və belə bir layihənin həyata keçirilməsi nəzərdə tutulurdu. Bir vasitədən və yaxud da bir mənbədən, bilmənbə bağlı olmaq heç bir tərəf üçün məqbul olan bir e, davamlı vəziyyət deyil. Hər bir ölkə istəyir ki öz e, regionlarının ya da ki əsas hissəsinin qaz təchizatında şaxələndirilsin. E, bir tərəfdən asılı vəziyyət olmasın. Hər iki tərəf, 2, 3 tərəf olanda onlar arasında e, müəyyən seçimlər etməyə olarlar. Hər hansı bir problem yarandığı, məsələn, bir tərəfdə bir problem yaranarsa, bir texniki qaza yaranarsa, bəsər ən azından qaz axını Naftçivan'a dayamayacaq biləcək. Bununla da e, Naftçivanın enerji təhlükəsizliyi daha da gücləndiriləcək. Deməli, gələcək enerji təhlükəsizliyi üçün naqçivanın Türkiyədən boru xəttə önəmlidir. Rəqəmlərə baxsaq, Naqçivanın illik 3400 milyon kubmetr qaz olan tələbatı təkcə vətəndaşlarla bağlı deyil. Burada sənaye, istehsalat və sər tələbat da var. Deməli, şaxhaləndirmə təkcə boru xəttinin əhali ilə bağlı məsələsi deyil. İqtisadiyyatı da ön plana çıxarır. Naqçivanın dayanıqlı sosial-iqtisadi inkişafı eyni zamanda enerji daşıyıcılarına Muxtar Respublikasında tələbin artması ilə nəticələnməlidir və bu nöqteyi nəzərdən ya, Naxçıvana enerji daşıyıcılarının ə, çatdırılmasında şaxhləndirmə və bu ə, daşınma həcminin kəskin şəkildə artırılması gözləniləndir. Bu nöqteyi nəzərdən ə, Türkiyədən Naxçıvana qaz ə, ixracatının ə reallaşdırılması şübhəsiz ki, Naxçıvan iqtisadiyyatının inkişafına müəyyən təkanlar verə bilər. Eyni zamanda gələcək dərev çatdırılmalarının da reallaşdırılması mümkündür və bununla yanaşı bütövlükdə qeyd etmək lazımdır ki, regionda günövrası qoyulan proseslər onu deməyə əsas verir ki, iqtisadi inteqrasiya, sabitlik və inkişaf regionumuzun bu yaxın illərdə inkişaf trendlərinin əsasını təşkil edə bilər. Bu nöqteyi nəzərdən şübhəsiz ki, bu gün infrastruktur layihələrinin reallaşdırılması həm Azərbaycan üçün, həm Türkiyə üçün, həm də bütövlükdə bölgədə yerləşən ölkələr üçün olduqca əhəmiyyətlidir. Tarixə baxsaq, Türkiyə son illər Azərbaycan üçün enerji daşıyıcılarının çatdırılması və nəqli baxımından müstəsna rol oynayıb. Brol hətta Avropanın enerji təhlükəsizliyinə də müsbət mənada təsir edir. TAP, TANAP, Bakı-Tbilisi-Ceyhan kimi layihələrin Türkiyəyə reallaşdırılması iki ölkənin son memorandumu ilə daha da genişlənir.